Əvəz bəy özü necə sevirdi? Elnur bəy necə sevirdi? Belə yaxşı görsənirlər, amma ittihamlara görə etiraz edirlər. Növbəti məhkəmə prosesi. Bilinmir hələ, hələ bilinmir. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Yox. Bəgin təhlükəsini edir. Nəfət bəy, sənə nə oldu? Nəfət bəy, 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 məhkəmə prosesi necə oldu? Başlayaq. Bəli, canlı yayımdasınız. Məhkəmə prosesi haqqında. İşgəncələr Ərinə Araşdırma Mərkəzinin... Bilək, hamı hazırdır, hazırsınız. Canlı yayımdasınız. Demək... Bir dəqiqə onu da gözləyək, hamımız bilir. Aha, yox. Gözləyir, gələ, qoy hamısı bir dəmə, yenə, yenə. O tərəfə çəkilsiniz, şirət bəlmədə oraya. Sən tanış, canlı yayında boşluq yaralıq. Demək, məhkəmə prosesində mən Əvəz Zeynallığını və Elnur Şükürovun hazırlıq məhkəmə prosesi vaxtı da, prosesdən sonra da demişdim ki, iş elə bir absurd işdir ki, yəni o iş mütləq ibtidai istintağa qayıtmalıdır. Yəni məhkəmədə vəziyyət, yəni o ittiham haqda o qədər bir bərbad vəziyyətdə göndərilib məhkəməyə. Bu məhkəmədə də yaranmış bu mübahisə ilə bağlı da, məhkəmənin təxirə düşməsi ilə bağlı da həmin o qurama işin ifrat həddə, aşırı həddə olmasından doğan məsələlərdir. Yəni dövlət ittihamçısı da orada elə bir ifadələr oxurdu, ittiham haqdından təbii ki oxurdu ki, güya Əvəz Zeynallı Elnur Şükürova göstəriş verib bu cinayətlərin törədilməsində və digər orada zərər çəkən var ki, hansı ki, zərər çəkən də şikayətçi deyil, özü bəyan edir, şikayətçi deyilə və tanımıram bu adamları mən və o proseslərdən, o iddiam haqqından, dövlət tam üçün oxuduğu ifadələrə Əvəz Zeynallığını etiraz elədi və bununla da bağlı məhkəmədə narahatlıqlar yarandı, məhkəmədə qeyri-müəyyən vaxta təxirə saldı. Bizdə olan məlumat budur, biz də ona görə də biz də artıq zaldan çıxdı ki, hakim məhkəməni qeyri-müəyyən vaxta təxirə saldı. Məlahət xanım iştirak edirdi? Bəli, Məlahət xanım iştirak edirdi, partiya sədrləri də iştirak edirdi, hüquq müdafiəçilər də, jurnalistlər də və bütünlükdə zalda harca 50 nəfər adam var idi. İndi gözləyirik ki, adamlar da çıxsın. Bu qədər. Məhkəmənin növbəti məhkəmə vaxtı yəqin ki, elan edəcək. Çox sağ olun. Məhsizdən ayrılacaq. Bilirəm. Bilirəm, mənə yoxlayaram, görüm bura keçirsə, sən petliçka ilə gətirərəm də, mənə səliqəli olar. Mən görməz, o yerə görüm girəyəm. Pizza. Siz getdiyiz? Hə, tamam, yesmə də bir şafət xanına iki dəqiqə gəlirəm. Gəl, gəl, bura, sən məni. Məhkəmə prosesi ilə bağlı nə deyə bilərsiniz? Vallahi nə deyə bilərəm? Həmsə olduğu kimi ədalətsiz. Yəni, heç nə yaxşı gözləmək mümkündür bizim məhkəmələr. Ancaq bizim işimiz qalır Allah. Allah öz kömək olsun. Təxirə salınır mı məhkəmə? Təxirə salınır, bir qeyri-müəyyən. Nə səbəbə salınır? Bilmirəm, məlumatım. Məhkəmə prosesində iştirak etdiniz? Yox, təəssüf ki, mən içəri girə bilmədim. Məhdud sayda adamları bıraxdılar. Mən də bir qazi kimi istəyirdim ki, prosesdə iştirak edəyəm. O konvoylar içəri bıraxmadılar ki, yox, da yer dolubdur. Mən təəssüf edirəm ki, Əvəz bəy kimi bir ziyalı nədir, jurnalistik qeyri-ciddi əsaslarla saxlayırlar da belə. Bir növ mətbuata cəza vermək. Əvəz bəy kimi bir jurnalisti belə qapalı şəraitdə saxlamaq, həbs eləmək, Azərbaycan mediasını cəza vermək. Ona tezliklə azadlıq tələb edirəm, o günlərdən də başqa media işçilərinə. Tutulmalı o qədər damar ki, tutulmalı o qədər mafiya cinayətə yap məmurları var ki.
De son zamanlar adı kalmakalda hallanır. De 200 bin o. Beybala iş adamı var. Beybala Hüseynov'un 200 bin dolar rüşvetini alan mesela. İndiki baş prokuroru Kamran Aliyev. Ne bileyim adı kesiliyor. DTK sədri Əli Nağıyev. Əli Nağıyev'in ses yazıları da var. Küçük hakim görmüş ki ben hakim görmem. İndiye kadar. Yardım ayında bakmadılar. Ya canlı yanında dedik bakmadılar. Ben özüme ve sözüme hürmet koyan adamım. Ben hiçbir şey demirəm, Allah'a həvalə edirəm. Onun sifarişçilerini bakın müqəddəs aya həvalə edirəm. Heç ne dedim. Ben sözüme hürmet koyan adamım. Məhkəmə prosesi necə keçdi? Məhkəmə prosesi, məhkəmə döyülür, məhsəkə. Valla, məhkəmə şər, prosesi keçəcək. Mikrofon yox, heç kim heç ne eşitmirdi. Rəşad Şahbazov, Başkanal Media Grubun rəhbəri. Mən də məhkəmədə iştirak elədim. Məhkəmədə heç kim heç ne eşitmədi. Prokuror özü üçün, o dövlət iddiamcı özü üçün danışdı. Əvvəl Zeynalı dəfələrlə də etirazını bildirdi. Heç bir xeyir də yoxdur. Hakim də götürdü zalı, tərk elədi, heç vaxtı da təyin eləmədi. Təhrə saldı. Çıxdı getdi. Niyə çıxıb gedir? Və Ədliyyə Naziri Fikrət Məmmədov hara baxır? Birinci məhkəmədə normal mikrofon olmalıdır. Bu ictimaiyyətə siz demirsiniz cinayətkardır. Bunu sübut eləməlisiniz. Bunu ictimaiyyət media nümayəndələr eşitməlidirlər. Bunu eşitməyəndən sonra prokuror özü üçün hətta onu da qeyd edeyim ki, o iddiamı oxuduqca özü hələ o səhvləri də düzəldə. Bu necə olur? Demək bunu hazırlayıb veriblər ki, bu oxuyur. Başka ne diyorsun? Bak bu necə adalet biz görə bilər? Belə adalet olur. Hakim belə hörmətsiz deyilir, çıxıb gedir, heç vaxtı demir. Nə vaxtı məhkəmə olacaq? Artıq öz gözümüzlə görürük ki, adalet burada yoxdur. Ola da bilmir. Məlahət xanım. Məlahət xanım. Bəli. Qısaca olaraq keçək orada danışaq. Onda camaatın önündə. Keçək olar. Burada danışaq. Məhkəmə prosesi necə keçdi? Çox pis, sifarişlidir. Biz birinci dəfə mən olmamışam. Yəni birinci dəfə prokurorluğun üzərinə çox gedibdi Əvəz bəy. Orada sübut eləyiblər ki, Elnur Şükürov məcbur olunubdur baş prokurorluq tərəfindən, əməkdaşları tərəfindən ki, Əvəz Zeynalıya qarşı yalan, saxta ifadələr versin. O da bununla razılaşmayıb. Onu təhdid ediblər, dörd qardaşına cinayət işi açılması ilə bağlı. Hal-hazırda bir qardaşı haqqında açılır həmin cinayət işi. Uşaqları ilə təhdid ediblər, övladları ilə təhdid ediblər. Yəni o baxımdan bu məsələ vəsatət qaldırıldı ki, Mehman Nəyevdirsə, bilməm, o isimdə qidarəsində, yəni onun barəsində iş qaldırılsın. Bu iş ümumiyyətlə ibtidai istindaqa qaytarılmalıdır. Çünki heç bir şey yoxdur. İçərisində heç bir cinayət əməli yoxdur. Adam gəlir şahid qismində, zərər çəkmiş qismində danışır. Deyir ki, mənim heç kəsə, mən Əvəz Zeynalını tanımıram, mənim heç kəsə bağlı şikayətim yoxdur, mən zərər çəkmiş deyiləm. Adamın sözünü dinləmirlər. Neydi? Ruslan adında bir adamdı. Vəliyev Ruslan Telmanoğlu. Deyir ki, mən burada zərər çəkmiş deyiləm. Məni zərər çəkmiş kimi necə deyirlər, qeyd eləməyin. Amma hakim dinləyir ancaq dövlət ittihamçısına. Əvəz bəy nəyin etirazını elədisə ki, yalan ifadələr burada, siz təsəvvür edin ki, deməli Xural TV-də şikayətçilər gəliblər, öz şikayətlərini bildiriblər. Dövlət ittihamçısı çıxardıb, onları bir-bir oxuyur Əvəz Zeynalıya qarşı. Bu nə deməkdir? Biz mətbuat deyilikmi? Biz şikayətçiləri dinləməməliyikmi? Yəni o baxımdan iş əvvəldən axıra quraşdırmadı və Əvəz Zeynalı məhz mətbuatdakı necə deyirlər, fəaliyyətinə görə həbs olunub, susdurulması üçün. Əvəz bəyin televiziyasına çıxış eləyən belə deyək də şikayətçilərin məsələsinə aid yazılıb. Siz təsəvvür edin, onun soruşun dövlət ittihamçısından ki, Əvəz Zeynalının Xural TV-sində şikayət eləyən şikayətçilərlə Əvəz Zeynalının bu məsələsində nə əlaqəsi var? Bunlar keçən dəfə gördülər ki, baş prokurorluq çox təlaşa düşdü. Gördü ki, bunların bütün saxta, o necə deyirlər, ittihamları, quraşdırma işləri hamısı açıqlanır. O baxımdan da onlar tələsik, o necə deyirlər, kozır kimi, bir kart kimi Elçin Sadıqovu ortaya attılar. Elçin Sadıqov bəlli, bilirsiniz, Facebook'da bir açıqlama verdi. Onu da öz mətbuatları, Baykovun mətbuatları vasitəsilə yaydılar.
onlar elə bir ki, axırıncı kartı istifadə elədilər. İndi də bir-bir həmin o işi tamamilə ayırıblar. Bir sual verin, mətbuatsız. Əvəz Zeynallı nə üçün həbs olunub? Niyə həbs olunub? Həmin adamlar işin içində yoxdur. Niyə? Nəyə görə yoxdur? Bu, görsənmirmi ki, bu başdan ayağa hamısı saxtadır? Əvəz Zeynallının susturulması üçündür. Bu görünür axı. Məlahət xanım, Əvəz Zeynallı vəzifəli şəxs deyil. Mən nə üçün vəzifəli şəxs kimi ittiham olunur? Mən sizə bir şey deyim, vəzifəli şəxs deyil. Ona 311-312-ci maddələri tövsif eləyiblər, onun üzərində ittihamlar qaldırılır. O da vəzifəli şəxsə aid olan maddələrdir. Ona görə onları oradan çıxartmaq istəmirlər. O da 8 ildən 12 ilə qədər azadlıqdan məhrum etmədi. Buna görə də bunlar çalışırlar ki, məhz həmin maddələr qalsın. Ona görə edilər vəzifəli. Halbuki çox üzr istəyirəm, Elçin Sadıqovun işini onun içərisindən ayıranda, həmin orada Əvəz Zeynallı vəzifəli şəxs deyil. O sadəcə Elçin Sadıqov müvəkkilini müdafiə elədiyi üçün hüquqlarını o işin içərisindən ayrılıb ev tutsaqlığına buraxılıb. Yəni Əvəz Zeynallıya qarşı yalan ifadə verib. Vəssalam, buna görə azadlıqdadır. İndi bu işi ayırandan sonra bir-birindən Əvəz Zeynallı birdən-birə olur vəzifəli şəxs. Bildiniz, işi elə düzüblər, quraşdırıblar ki, kör adam olsa o işin içindən baxar ki, hamısı düzüb qoşma. Baş prokurorluq Prezident aparatının məsul şəxsləri onların sifarişi ilə. Keçən dəfə bunlara sifariş gəlib çatmamışdı, bugün gəlib çatıb. Bugünləri mən məhkəmənin gedişindən Əli Məmmədov ədalət ədalət deyirdi. Ədalət ədalət deməklə ədalət öz-özünə gəlmir. Ədalətli baxmaq lazımdır işə. Bu məhkəmənin heç birindən daha bundan sonra gedən proseslərdən mən ədalət gözləmirəm. Heç gözləmirdim də. Amma ünvan buradır. Mən yazmışam ki, ünvan buradır. Bundan sonra mən yenə də prezidentə müraciət eləyəcəm. Dəfə-dəfə müraciət eləyəcəm. Ta ki, səsimiz eşidilənə qədər. Mən illərlə 30 ilin mətbuat işçisiyəm. Mən həyatımı, canımı qoymuşam bu işə. Əvəz Zeynallı da onun kimi. Ona görə də cənab prezident eşitməlidir bizim səsimizi. Biz cəmiyyətin bir qoluyuq. Bizim səsimizi eşitməlidir. Əgər bu cür saxta məhkəmələrlə insanları ittiham eləyəcəklərsə, Azərbaycan gələcəyini görmürəm. Azərbaycan gələcəyi yox. Əvəz Zeynallı necə istəyirdi? Əvəz Zeynallı necə istəyirdi? Əvəz Zeynallı necə istəyirdi? Əvəz Zeynallı necə istəyirdi? Əvəz Zeynallı Çıxırdım telefonu. Sözünü deyirsin, parsın kesin. Parsın deyən də maşın. Sizdən yanı deyək. Orada heç nə mani olmaq. Şükürmə bu mənasını. Sənə də. Böyük gün bunların hamısı mühakirə edəndir. Allah mənə bir ömür verəcək. Bəli, bəli, bəli. Bəli, bəli, bəli. Deyəm, Allah mənə bir ömür verəcək. Bunlar bizi mühakirə edəcək. Yəni telefonu mələ atıramdır. Zərər çəkmiş şəxs deyir, Əvəz Zeynallını tanımır. Elnur Şükürova da deyir ki, zərər çəkmiş döyürəm. Baba necə olur? Belə məhkəmə olur. Sizdən bir ümumiyyətə bir şey soruşmaq istəyirəm. Hazırda Elnur Şükürovla Əvəz Zeynallı eyni belə deyək də məhkəmə yerində eyni mi otururlar? Yoxsa necə? Bəli, bəli, eyni yerdədirlər. Eyni zalda idilər. Eyni maddə hər ikisini açılır. Eyni maddə hər ikisini açılır, bəli. Ümumiyyətlə, Cəlilabad rayonunda kim problemləri çəkib işıqlandırır, həmişə təzyiq altında olur. Elnur Şükürov da vaxtında təzyiqin altında oldu, Xural TV-də də o məsələni qaldırdı, ondan sonra şərləndi. Bu günləri də mən də, Bəhruz Əliyev də Cəlilabad rayonunda o problemləri işıqlandırığımıza görə bu günləri şərin çalışırlar bizi şərləsinlər. Məni orada adlandırırlar İran agenti, nə bilim 5-ci kolonun nümayəndəsi, görə ki, məsələ orada tas qoyuram. Ondan sonra vəzifə təklif eləyirlər, ondan sonra aylıq təklif eləyirlər. Bəs durun, nə istəyirsiniz? Bu Cəlilabad rayonunda insanlar danışmamalıdır. Cəlilabad rayonunda deməli, Ənəliyev Bərz Qürubun oğlu, Cəlilabad rayonunda problemləri işıqlandırdığımıza görə rayon icra hakimiyyəti tərəfindən, işçiləri tərəfindən bizə qarşı bir neçə adamı çıxardıblar. Burada çox təəssüflər olsun ki, qazilərdən də istifadə etməklə güya biz rayonda nüfuzlu şəxslərin maniyyət öyrədirik, yalanda böhtanla, şərlə məşğuluq. Amma bunlar tam yalandı, çünki bunun yalanın sübutu Elnur Şükürovdur. Elnur Şükürov vaxtında Cəlilabadın problemini işıqlandırdığına görə ünlər əsasız yerə saxlayıb da həbs olunur. Biz də Cəlilabadın problemini işıqlandırdığımıza görə bizim Cəlilabadı bilirsiniz ki, kurasiyası Kərəm Həsənovun tərkibindədir. Yəni biz açıq-aşkar danışaq ki, prezidentin köməkçisidir. Bugün prezidentin köməkçisi bizim üstümüzə dayısının
və yaxud başqa bir adamların əli ilə üstümüzə troll dəstə yaradıb göndərməyi birbaşa cənab prezident İlham Əliyevə qarşı olan təxribatdır. Çünki Cəlilabadın prezidenti Kərəm Həsənovdur. Prezident İlham Əliyevdən danışmaq olar Cəlilabadda, amma Kərəm Həsənovdan danışmaq olmaz. Yəni Cəlilabadda vəziyyət budur. Xahiş edirəm, yəni siz də media olaraq Cəlilabadda bizi nəzarətdə saxlayasınız. Bunlar hər cür varianta əl atıblar, troll dəstə yaradıblar, dediyim kimi şəbəkə yaradıblar. Güya biz İrana işləyirik, halbuki İrana işləyən də özləridir, dövləti satıb talayan da özləridir. Sadəcə bizi qurban seçirlər. Necə ki, bu günlər əvvəl Zeynallı, Elnur Şükürov buradadır, o kasıb təbəqənin, rayonda yoxsulların problemini işıqlandırdığına görə onlar buradadır, hamı da bunu bilir. Elnur Şükürov nə istəyir Cəlilabadda? Yol problemini qaldırıb yol çəkilir, işığı qaldırıb işıq çəkilir. Bu da o qardaşların xoşuna gəlmədi ki, Cəlilabadda 12 ildir inkişaf gedmir. Bu günləri Cəlilabadın problemləri qalxmağı bunlara ağır təsir eləyib. İcra hakimiyyətini göndəriblər. Bu icra hakimiyyətinə də deməli, bizlə bağlı çəkiliş var. Məsələn, Rəşad Şahbazov müraciət eləyib. Bir il bundan qabaq, indi həmin səs yazsın, çağırırlar, həmin adama durğuzurlar, deyirlər Rəşad, sən həmin adama deyirlər ki, Rəşad səndə bağlı belə danışıb, gedin, həmin o dəstəyə qoruşulun, bunlardan çıxın, çıxış eləyin efirdə. Yəni, bundan da Cəlilabadda elə bil Rafiq Cəlilov pambıqla baş kəsir. Olmaz belə işlər görmək, çünki bizim istədiyimiz Cəlilabadın inkişafıdır, indi siz ölkənin inkişafı üçün çalışırsınız, biz də rayonda olduğumuza görə rayonumuzun ən azından əlimiz çatan qədər. Mən çox üzr istəyirəm, əziz həmkarlar. Bir şey mənə maraqlıdır. Cəlilabad rayonda çəkiliş eləyəndə, vətəndaşların səsini cənab prezidentə çatdırmaq üçün çəkiliş eləyəndə, o ifadəni ki, eşidirsən, Kərəm Həsənov, yəni problem Kərəm Həsənovla bağlı olanda, onu eşidirsən ki, hökumətlə hökumətçilik eləyə bilmərsən, bu nə deməkdir? Mən şəxsən Azərbaycanda bir dənə prezidenti tanıyıram, o da İlham Əliyevdir. Bu gündən cənab prezident deyirsə, ictimai nəzarət güclənməlidir. Cəlilabad rayonunda ictimai nəzarəti əzirlər. Məli. Problemləri işıqlandırmağa bizi əzirlər, şərriyirlər, təqqir eləyirlər. Məli. Əvvəldən də elə olub. Məli. Bir ilin içində mən vətəndaşların problemi işıqlandıranda deyirlər ki, qərəzlisən. Niyə qərəzliyəm? Vətəndaş iddia eləyir, o problem Kərəm Həsənovla bağlıdır. Xalq hazırda Cəlilabad rayonunda bir neçə dənə kətdə örüş sahələri yoxa çıxır. Biz vətəndaşları çəkiliş eləyirik, vətəndaşlar iddia eləyirlər. Sənədlərdə də görürsən ki, həmən örüş sahə satan, yəni kupça kimin adında idi? 2018-ci ildə Abbasov Saməddin Cəbrayıloğlu, Kərəm Həsənovun qaynı. Bunu bu çəklişləri etdiyimə görə bu günləri məni çalışırlar şərrəsindən. Rəşad müəllim, sizin çıxışınızdan da görünür ki, biz sizi tanıdığımız qədərlə sizin bugünkü fəaliyyətiniz Elnur Şükürovun davamıdır. Bəli. Cəlilabad rayon sakinlərinin, Kərəm Həsənovun öz başınalığından. Deməli, bugünkü məhkəmədə zərər çəkmiş gəldi, keçən ötən məhkəmədə gəlməmişdi, Ruslan Vəliyev deyəsən, səhv eləmirəmsən. Həmin o zərər çəkmiş gəldi, ondan sonra başladı dövlət ittihamçısı ittihamları oxumağa. İttihamların heç bir əsası yox idi, Əvəz bəy də çox əsəbləşdi ki, bu qədər yalan, iftira ola bilməz, mümkün deyil. Və hər dəfə də dövlət ittihamçısı bir bəhanə ilə baş prokurorluğun əməkdaşıdır. Onu da nəzərinizə çatdırım ki, Əvəz Zeynalının həbsində baş prokurorluğa prezident aparatından sifariş verilibdir. Biz bunu birinci gündən demişik ki, baş prokurorluq sadəcə sifarişi həyata keçiribdir və Əvəz Zeynallıya qarşı yalan saxta ittihamlarla iştirak edir. Onun içərisində vəkil Elçin Sadıqov da olubdur. Biz bu günləri necə deyirlər, özümüz təhlil eləyəndən sonra başa düşürük ki, ümumiyyətlə Əvəz Zeynallının həbsində onun da iştirakı birbaşa olub. Və biz dəfələrlə sual veririk ki, əgər Əvəz Zeynallı həqiqətən də hədə qorxu və şantaj yolu ilə kimdənsə pul tələb eləmişdirsə, o zaman nə üçün dövlət qurumları, o cümlədən Korrupsiya Qarşı Mübarizə İdarəsi var, baş prokurorluqlar, onlar nə üçün Əvəz Zeynallıya həmin o əməliyyatı keçirib pulları əlində tutmadılar? Deməli, ortada heç bir fakt yox, sübut yox. Kimisə deyişindən, Əvəz Zeynallı burada dəfələrlə dedi ki, 20 min götürənin Allah atasına, anasına lənət eləsin. Yəni, ondan ağır heç bir şey ola bilməz. Və yaxud da Elçin Sadıqov gedib dostlarının yanında deyir ki, mən 10 min özüm götürmüşəm, vəkil.
Əvəz Zeynalının vəkili 10 min də Əvəz Zeynalıya çatdırmış onu. Əvəz Zeynalı ona da dedi. Dedi 10 min götürüb 10 min verənin Allah atasına, anasına, uşaqlarına lənət edəsin. Yəni bunu da dönə-dönə dəfələrlə dedi. O baxımdan sadəcə bu iş quraşdırılmış işdir. Burada indi gəlib dövlət ittihamçısı istədiyi ittihamları oxuya bilər. Siz təsəvvür edin ki, Xura TV-də şikayətçilər gəlib danışıblar. Həmin o danışan adamların, şikayətçilərin dediklərinin hamısını ittiham aktına əlavə ediblər. Mən başa düşə bilməm, biz mətbuatıq, biz şikayətçilərin şikayətini nə üçün gəlib mənə çəkirsiniz? Deməli, sabahları mənim dediklərimin hamısı sizə qarşı iddiam şəklində qayıda bilər. Yəni, bunların düzüb qoşluqları, necə deyərlər, hazırladıqları iş bundan ibarətdir. Zərər çəkmiş, yeganə zərər çəkmiş adam var. O da gəldi, dedi ki, mən Əvəz Zeynalı ümumiyyətlə canlı görməmişəm, birinci dəfədir görürəm və jurnalist olaraq fəaliyyətlə izləmişəm. Elnur Şükürova qarşıda heç bir iddiam yoxdur. Mən zərər çəkmiş hesab etmirəm. Yəni, bundan o yana nə ola bilər? Hakim təsəvvür edin ki, zalın, necə deyərlər, böyük təpkisi oldu ki, etirazları oldu ki, bu cür insanları mühakimə eləmək olmaz. Hakim küsür getdi. Siz təsəvvür edin, Azərbaycan məhkəmələrində hakim küsür gedir. Hakim Əli Məmmədir. Küsür gedir və deyir ki, təxirə salınır. Bilinməyən müddətə. İndi biz gərək elektron bunların saytı var, nə bilim, portalı var. Biz oradan girib axtarmalıyıq ki, görək Əli Məmmədovun əsəbi nə vaxt soyuyor, nə vaxt özünə gəlir, nə vaxt yadına düşür ki, bu bunun vəzifəsidir, bu bunu eləməlidir. Ondan sonra bizə məlumat verəcəklər ki, məhkəməni hansı günə saxlayırlar. Yəni biz keçən dəfə, bilmirəm siz iştirak etdiniz yoxsa yox, keçən dəfə dövlət ittihamçısının bütün dediklərinin hamısı alt üst oldu. Çünki Elnur Şükürov dedi ki, mənə qarşı təzyiqlər olub, dörd qardaşımı cinayət işi açılması ilə bağlı təzyiq eləyiblər mənə, uşaqlarımla, övladlarımla təzyiq eləyiblər mənə ki, Əvəz Zeynalıya qarşı saxta yalan ifadələr ver, mən verməmişəm. Siz təsəvvür edin ki, bu günləri də gəlib eyni görəndə ki, məsələn, yenə bu ikinci məhkəmədə qarışıqlıq yarada bilər. Artıq yuxarıdan tapşırıq verilibdir ki, baş prokurorluq da, əməkdaşları da, Ədliyyə Nazirliyi də, hamısı bu işin içərisində əl birdir. Vəssalam. Səhhətində gözündə katarak da var, getdikcə pisləşir görmə qabiliyyəti. Ümumiyyətlə, neçə dəfə eynək də alıb aparmışıq, artıq eynəklər də kömək eləmir. Uzaq məsafə, yaxın məsafəni də görmür, uzaq məsafəni də görmür. İndi də vəkillər vəsatət qaldırdılar ki, müalicə alsın və yaxud da əməliyyat olunmalıdır təcili şəkildə. Onu da hakim qalxıb deyir ki, Bakı İstidad Təcridxanasının kifayət qədər buna eləməyə, göz əməliyyatı eləməyə şəraiti var, imkanları var, yəni vəsatət qəbul olunmur. Əgər varsa, 7 ay müddətində, Əvəz Zeynalı 5 ay müddətində dövlət təhlükəsi xidmətində olub. 2 aydır da Kürdəxanı təcridxanasındadır. O şəraitdən, o imkanlardan dəfələrlə müraciət eləmişik, nə üçün istifadə eləməmişsiniz? Yəni, göz görəsi odur ki, Əvəz Zeynallı adlı adamı sıradan çıxartmaq. Vəssalam. Nəinki mətbuatdan, jurnalistikadan, o cümlədən də ümumiyyətlə sıradan çıxartmaq. Bunların məqsədi odur. Onu da qəbul eləməyəcəklər, çünki mən dəfələrlə bu ölkənin prezidenti var. Bu ölkənin, necə deyərlər, prezidentin hansısa müşavirləri, hansısa, nə bilim, köməkçilərindən də böyük prezidenti var. Ona dəfələrlə müraciət edəcəm səsim eşidilənə qədər. Müraciət edəcəm ki, baxın görün sizin məhkəmələrinizdə nə cür hadisələr baş verir. Və hamı, bütün cavabdehlər cavab vermədilər buna görə. Vəssalam, biz 30 ilimizi qoymuşuq mətbuata və buna görə də prezidentə səsimiz çatmalıdır. Buyurun. Rəna, salam. Bu söz mənə deyilir. Mənə deyiləndən sonra mən də Elnurun işgəncələri gəlib mənim qulağıma çatandan sonra mən də çıxmışam bunu ictimaiyyətə şərh eləmişəm. İctimaiyyət bilir bunu. Nəinki Azərbaycan xalqı, dünya Azərbaycanları bilir bunu, bu vəziyyəti. Dünya Azərbaycanları. Buyur. Bu bunun İki dənə az yoşlu övladları. Nədir bunların günahı? Bir də köpə evdə ağlayır ata deyib. Bəli, nədir bunların günahı? Görəsən nədir? Nədir bunların günahı? 7 aydır bunların ataları.
yalandan Əvəz müəllimin üzünə durmalıdır, sonra azad olunmalı. Nə üçün, nədən ötürü, nə səbəbə? Vəliyev Ruslan adlı bir zərər çəkmiş qəsbələr məhkəmə prosesinə və o nə Əvəz Zeynalını, nə də Elnur Şükürovu tanımadı. Məlumdur, gözəl müəllimələr, hər şey məlumdur, valla. Yazdığı məcbur eləyə bilər. İndi nə hansı yolla ifadəsini alıblar, nə cür eləyə bilər, nə təhər eləyə bilər. Bu günləri deyim, mən Əvəz müəllimi tanımıram. Mənə kimsə kömək eləyibsə, mənə kömək eləyib, yol göstərib. Elə bunların vəzifəsi yol göstərməkdir, kömək eləməkdir də. Və bunların studiyasına gələnlər nə üçün gəlirdi? Buraya yemək yeməyə gəlirdi, içmək içməyə gəlirdi. Nəyə gəlirdi buraya? Kafe idi ora. Onlar dərdin götürüb gəlmişdi Əvəz müəllimin yanına. Onların dərdlərinə Əvəz müəllim çarə qılırdı. Onu ona tapşırırdı, bunu buna tapşırırdı. Bunu incitmək olmaz, onu incitmək olmaz. Əvəz müəllimin işi bundan ibarət idi. İşi o idi. Ondan ibarət idi. Valla bu haqsızlıq, bu ədalətsizliyi Allah qəbul eləməyəcək. Mən burdan cənab prezidentə üzümü tuturam. Cənab prezident bu millətə bax, bu xalqa bax, bu elə bax. Bu cəmaatın sözünü eşit. Hey məmurların sözünü eşitmə. Valla sizin siyasətinizdə mən bir dənə şey görürəm ki, siz kimdən çox şikayət olunursa onu biraz da bağrınıza basırsınız. Bu ictimai nəzarəti cənab prezident siz yaratdınız. İctimai nəzarəti siz yaratdınız ki, dediniz, mənə kömək edin. Onlar kömək məqsədi ilə, qardaş, bu işləri tənəzzülə düşən adamlara yol göstərdilər. Bunlar vəzifəli şəxs deyib, bir şey deyib, bunlar nə tər ittiham oluna bilərlər, necə ittiham oluna bilərlər? Dövlət ittihamçısının səsi zala gəlmədi. Bəli. Və itiraz elədilər vətəndaşlar. Onun üçün məhkəmə prosesi yarımçılıq kəsərlər mi? Xeyr, ondan sonra məhkəməni dayandırmazlar. Əvvələn o məhkəmənin gedişatı müasir tələblərə cavab vermir. Müasir tələblərə cavab versə, ölkəmizin bu dövründə, bu zamanında orada hər cürə şərait yaranmalıdır. Orada mikrofonlar işləməlidir. Orada insanlar, bəli, mən əzab çəkmirəm, gəlməmişəm bura, rayonlardan tökülüb gəlməmişəm. Mən ayaq üstə durum, qulaq asıram. Bugünləri orada haqsızlık, söz cümlələri eşidilirsə, istər-istəməz ona reaksiya verməlidir bu cəmaat. Sən niyə haqsız danışırsan, sən niyə səsin çıxmır sənin, oxuya bilmirsən sən. Bunu at yerə, qoy başqası gəlsin oxusun. Sən, axı sənin görünür ki, sənin sifətində, sənin səsində qəddarlıqdan başqa bir şey hiss olunmur. Səsin həyəcanı bildirir ki, sən qəddarsan. Sən baş prokurorluqda qəddar kimi tanınmışsan, ona görə bugün sənin əlvə iddiam haqdını veriblər, buyur, oxu. Bak ona görə verilirsən. Bir sual vermək istəyirəm. Məhkəmədə Elnur Şükürlünün 20 il münasibəti olduğu, dost olduğu bir şəxsi zərər çəkmiş kimi gətirə bilər. Ancaq o zərər çəkmiş orada necə cavab verib, necə çıxış edib? Əvvələn ona imkan vermədilər, çox danışmağa mən fikir verirdim. Bircə Əvəz müəllimin soruşdular ondan, dedi mən Əvəz müəllimi tanımıram. Amma Elnur müəllim də, Elnur müəllim, dost-dosta kim kimə kömək eləməz, kim kimə yol göstərməz. Mən indi ona yaxınlaşdım, ondan soruşdum. Elnur müəllim, sənə borcu zadı yoxdur. Xeyr, borcu yoxdur. Sən nədən zərər çəkmirsən? Heç nədən zərər çəkməmişəm. Heç nədən zərər çəkməmişəm. Bunlar necə qurublar onu, necə yaradıblar? O özü də bilmir ki, mənim adım necə düşüb zərər çəkmiş kimi olduqlardan. O dəftərə, o kitaba. Bəli. Valla indi Ruslan adı eşitdim. Vəliyev Ruslan Telmanov. Bəli, bəli. Əliyev Ruslan Telmanov. Belə eşitdim də mən. Amma o özüm bu dəqiqə mən elə başa düşürəm ki, zərər çəkmiş kimi hesab etmir. Əgər zərər çəkmişsə, bu günləri mən onun zərərini ödəməyə hazıram. Kesin mən zərər çəkmişim. Siz məhkəmə iclasında iştirak etdiniz, biz də iştirak etdik. Bəli. Zərər çəkənlər özünü müdafiə etdiyi zaman hakim qəfildən qalxdı, küsdü və məhkəmə zalını tərk etdi. Hansı bu ki, müşavirə keçirilməlidir. Məhkəmə təxirə salındığı zaman belə müşavirə keçirilməlidir. Və növbəti vaxtı elan olunmalıdır. Hakimin, yəni ki, bunların özünü müdafiəsinə mi, haqsız oxunan o ittihama mı, niyə belə etdi hakim? Qanunsuz zalı tərk etdi. Mən elə başa düşürəm ki, o hörmətsizliklərdən oraya yığılan cəmiyyətdən, o jurnalistlərə hörmətsizlikdən başqa bir şey deyil. İstər zərər çək, orada ittiham olunan şəxslərin valideynlərinə, qardaşına, bacısına, yaxınlarına, istərsə də oraya gələn media işçilərinə hörmətsizlikdən başqa bir şey deyil o.
Her şeyin yeri var, her şeyin yolu var, her şeyin kaydası var. 11. əsrdə yaşamırıq biz, 21. əsrin adamlarıq. Zakir müəllim. Gəlin bu əsrə uyğun hərəkət eləyəyim. Dövlət ittihamçısı dedi ki, bir qrup şəxslə əl bir olublar və Əvəz Zeynalı etiraz elədi ki, o qrup deyəndə kimləri nəzərdə tutursunuz. Bax, ona görə əsəbləşdi məhkəmə hakim. Əvəz müəllimin əsəbləşməsinə mən bir tamaşaçı kimi kənardan fikir verdim. Onun əsəbləşməsinə orada olan haqsızlıqlar, orada haqsız ittihamlar Əvəz müəllimin əsəbləşməsinə səbəb oldu. Halbuki şəkər, xəstə, dediklərə görə potensiyel xidmətdə əla şərait var. Amma Əvəz Zeynalı dedi ki, 20 nəfər insanı salıblar 6 nəfəri otağa. Bəli, Əvəz müəllim yaşlı adamdır. Əvəz müəllim dünya səviyyəli jurnalistdir. Dünya səviyyəli jurnalistdir. Dünya səviyyəli jurnalistdə hələ cinayəti sübut olmaya. Bu hərəkətləri göstərmək, bu zülümləri etmək, bunu Allah qəbul eləməz. İndi bu günləri məmurlar qəbul elətdirir zorla, eləsdirsinlər. Allah cəzalarını versin. Nə deyə bilərəm ki? Biz nə edək? Buyurun. Onu demək istəyirəm ki, özünüzü təqdim edin. Əbülfət Şahmarov Türkün Fəxri Qəzetinin təsisçisi. Buyurun. Mən onu demək istəyirəm ki, bu məhkəmə sivarişlidir. Yəni, konkret mən demək istəyirəm. Dövlət iddiamçısında oxuduğum mən gördüm. Heç onu özü yazmayıb, o yazılı şəkildə verilib ona. Ona görə görünürdü ki, heç onu oxuya bilmir. Hecə ilə oxuyurdu. Məhkəmədə hakim düzgün eləmədi. Məhkəməni tərk etdi. Vaxtı elan eləmədi. Yəni, vaxtı elan eləməli idi. Yəni, mən Elnur Şükürova da, Əvəz Zeynallıya da azadlıq arzu edirəm. Mən onları çoxdan tanıyıram. Biz həmkarıq. Bir, mən jurnalist olmasam, mən təsisçiyəm. O qəzeti jurnalı, mən məğlub edilməz jurnalda mən təsis eləmişəm. Mübarizələr cəmiyyətində mən təsis eləmişəm. Məhkəmənin prosesi ilə bağlı. Bir təsisçi kimi mən bunu demək istəyirəm ki, bu sivarişlidir. Kimlər sivarişlidir? Çıxış eləyib o danışıldığı məmurlar tərəfindən. Yəni, mən də təsirə məruz qalıram dəfələrlə. Yeri gələndə. Bəli, yeri gələndə təsirlərə məruz qalıram. Niyə? Gedirəm hansısa. Mənə şəxsən sual verirlər. 100 neçə çəkilişim var mənim. Yəni, şəhid ailələrində olmuşam, çəkilişlər çəkmişəm. Şəhid ailələrindən də sənədli film hazırlanıb. Haradan deyir, maliyyələşirsən, mən pensiya alıram, pensiyamla gedib o çəkilişləri aparıram. Elnur Şükürov da zəhmət çəkib işləyib, oradan, buradan 5 manat, 3 manat, mən onun şahidiyəm, mən onunla çiğin-çiğinə olmuşam. Mənim onunla Sədat Evədə çiğin-çiğinə çıxışlarım olub. Oradan 5 manat tapıb, oturub maşına pandemiya dövründə yardımlar aparıb paylayıb. Mən onun şahidiyəm. Allah qapsın. Başa düşürsünüz. Bütün Cəlləbat xalqı. Bəli. Elnuru dəstəkləyir. Bəli, bütün Cəlləbat xalqı dəstəkləyir. Hörmətli izləyicilər, siz Əvəz Zeynalın məhkəmə prosesini dinlədiniz, orada baş verənləri dinlədiniz. Lakin Əvəz Zeynalının, eləcə də Elnur Şükürovun vəkillərini biz görə bilmədik. Yəni görsəydik onlardan da onların fikirlərini alardıq. Ümumiyyətlə, məhkəmədə baş verənləri dinlədiniz. Biz dediyinizə görə hər birinizə təşəkkür edirik. Biz izləməyə davam edin. Ən son məlumatları bizim digər sosial platformalarımızdan ala bilərsiniz.